Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Bu, bizim Gəncə şəhəri Gülüstan qəsəbəsidir. Bir, buranı mən göndərdiyimə baxmayaraq, bütün arxa görünməyən yerlərin vəziyyəti hamısı bu yerdədir. Bircə mərkəzi yerlər yaxşı görsənir, təmizdir. Gülüstan qəsəbəsi, Baxçanın ətrafı, 12 nömrəli məktəbin yanı, yəni Gülüstan qəsəbəsi. Belə deyə bilərəm. Çox bərbat haldadır, eşiyə çıxmaq mümkündür. Öz pulumuzla zdaniyaların qabağına daş tökmüşük. İki ayağımız evə gecə olsa gələndə palçıq olmasın. Deyək, böyük küçüyə də tökəsi deyilik ki. Bu da onun yolları. Daş tökürük. Özümüz daş tökürük ki, ayağımız palçıq olmasın. Balota deyib, balota. Uşaq baxçasının yanında da gör bu qədər zibil olarmı. Uşaqlar, gələcəklərim, gələcəyimiz burada oksigen qəbul edir zibilliklərdə. Uşaqları qucağına alıb aparır, keçirir valideynlər. 12 nömrəli məktəb. Vaxtı yoxdur direktorlərin rüşvət yığmaqdan. Ki bu yollara heç olmasa özləri səhv daş tökə. Budur bizim günümüz. Budur bizim gələcəyimiz.